Ceydəbəydə ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Söyüdlük kəndində qeydə alınıb. Hərəkətdə olan Oaz markalı avtomobil idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq dərəyə aşıb. Qəza zamanı 1980-ci il təvəllüdlü Ceyran Tağıyeva, 1944-cü il təvəllüdlü Rəza Tağıyev, 1981-ci il təvəllüdlü Eldar Tağıyev və 1991-ci il təvəllüdlü Cəmal Quliyev xəsarət alıblar. Yaralıların vəziyyətinin kifayət olduğu bildirildi. fakla bağlı araştırma yapılır.